Səmimi TV-nin efirində, səmimi söhbət verilişiylə evlərinizin qonağıyıq. Repinə də bala. Kaş mən o vaxtı bunları eləyərdim. Dizayner fakültəmi var idi mənim. Hal-hazırda o sənətlə məşğulam və xırda xuruş qazancımla evi dolandırıram. Mənim atam mənim 10 aylıq olanda rəhmətə gəlib 34 yaşında. Sonra matalığım olub 3 yaşında. Başıma varmağımın səbəbi o da. Çox fikir çəkirəm. Niyə? Niyə gənc gedirlər bunlar? Metr yarımı, metr yarıma studiyada səs yazmaq onun olub. Və gün o gün olub ki, Azra kino filmində səs yazmışam. İllərdə hamı mən sadə kimi tanıyır. Amma bəzən sadəliyim başıma bəla olur. Ramin də üzmü sikidir, gəl buna bir namun eləyə, ona deyər. Amma düşünən yoxdur ki, Ramin də xeyrini görəydi. Ramin nə qədər istifadə olunmalıdır. Özündən sonra öz yerimdə heç kimi görmürəm.